Musiqi olmasaydı nə olardı görəsən? İnsanlar küləyin, axan suyun, quşların, ağacların səsindən ilhamlanıb musiqi yaratmasaydılar, indi həyat nə qədər rəngsiz, bəsit və darıxdırıcı olardı. Bəs görəsən, həyatımıza maraq qatan bu əvəzsiz səs bizə, psixologiyamıza necə təsir edir? Bax, indi yenə də başlayacaq olamağa. Ax, ax. Musiqi həyatımıza gözəllik gətirir. Amma bütün musiqilərmi? Musiqi zövqümüz necə formalaşır? Hansı musiqi bizə necə təsir eləyir? Musiqi bir dəryadır. İnsanın sinirlərini sakitləşir, əsəblərini sakitləşir və insana ruh verir, yaşama həvəsi verir. Dinləməkdən o musiqini tanımaq olar. Ola bilər ki, başqa bir adam oxuyub da xoşlamaya bilərsən. O demək deyil ki, o mahandan əlini üzməlisən. Ürəyimdə xatirələr oyandı, ötən günlər göz önündə dayandı. Bir olardı söhbətimiz, sözümüz, bir gülərdi ürəyimiz, gözümüz. Simfoniyalar, ariyalar, romanslar, ciddi musiqini ifa edənlər. Bu ciddi musiqidir, bu artıq professional musiqidir. Mahnıların da içərisində olur. İndi biz adətən mahnı janrını yüngül bir janr sayırıq da. Bunun da əlbəttə ki, bayağıları da var. Heç kimin zövqü eyni olmadığı kimi musiqi zövqü də hamıda müxtəlifdir. Elə insanlar var ki, eyni musiqini dinləməyi sevir, bir yerdə otururlar, dinləyirlər. Bu böyük şeydir. Deməli, o insanlarda haradasa ruh qohumluğu var, mənəvi qohumluq var. Bax, o mənəvi ruh qohumluğu burada da bununla müəyyən oluna bilər ki, insanlar eyni musiqini dinləyirsə də, bunlar haradasa ruhən qohumdular. Musiqi insanı istər keçmiş aparır, istər gələcəyə, istər də bu günə. Yəni biz əgər musiqiyə hansı növdə köklənirsə, demək musiqinin o cür dərk edəcək. Yəni bu insanların hər birinin özünün müxtəlifliyindən ibarətdir. Musiqi zövqümüz onun üçün müxtəlif olur. Yəni əgər neqativ haldayamsa, demək ki, mən şən musiqiyə qulaq asa bilmərəm. Qulaq asıramsa, onu sadəcə eşidirəm. Gün olar, gündüz olar, gündüz olar, şəfəq geyər yüz dünya. Bir dünya mı qovuşar, dünya mı qovuşar, sevinç dolu yüz dünya. Nota aidiyyəti olmayan, heç bir musiqi savadı yoxdur, amma mahnı bəstələyib, deyək ki, bir-birinin üstünə qoyub, bir təhər orada səsləndirir, ona bayağı deyirlər. Heç mahnının sözləri də bəlli deyil, mənası da bəlli deyil. Ola bilər, indi gənclər özləri bəstələyib, özləri də oxuyurlar, indi o pis deyə bilmərik ona, onun da zövqü odur. Yəni, biz məcbur deyirik, yəni, eminli o musiqini dinləyək. Başqa musiqilər də, məsəl üçün, dinləyə bilərik. Qur çatdasın, qoy patdasın. Qoy partasın, qoy partasın. Duraram onun önündə saldat kimi, lazım olsa kişniyərəm. Bəs bayağı musiqi deyəndə nə başa düşülür? Yük düşür orta məktəbdə musiqi dərslərinin üstünə. Uşaqların musiqi zövqünü formalaşdırmalıdırlar, onlarda patriotik ruh yaratmalıdırlar. Döyüşə gedirdi insanlar musiqi ilə. İndi uşaqlarda bax elə şeylər yoxdur. Fakt budur ki, musiqi bizim düşüncə tərzimizə, həyatda uğur qazanmaq qabiliyyətimizə bilavasitə təsir göstərən amildir. Buna görə də musiqi dinləyərkən seçimi düz etmək lazımdır. Fidan Muradlı, Kamran Layıcov, Gəncə.